Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bir qrup şəhid ailəsi və müharibə əhlindən mənzil verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələri və müharibə əhlilərinə gözdən əlilliyi olan şəxslərə 50 mənzil təqdim olunub. Nazirlikdən verilən məlumata görə Abşeron rayonunda mənzillərin təqdim edilməsi tədbirində Nazirliyin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov və millət vəkili Şahin Seyidzadə iştirak edib. Behbudov bildirib ki, Azərbaycanın möhtəşəm zəfəri və başa çatan vətən müharibəsindən sonra şəhid ailələri və qazilərlə bağlı geniş miqyaslı dəstək tədbirləri həyata keçirilir. Prezident İlham Əliyevin şəhid ailələri və müharibə əlillərinə xüsusi qayğının nəticəsi olaraq ötən dövrdə 11 min şəhid ailəsi və müharibə əlili mənzil və fərdi evlə təmin edilib. Dövlət başçısının müvafiq sərəncamı ilə 2021-2025-ci illərdə daha 11 min mənzil və fərdi evin bu kateqoriyadan olan şəxslərə verilməsi nəzərdə tutulub. Qusar rayon Mərkəzi Xəstəxanası publik hüquqi şəxsin direktorunun qanunsuz əməlləri barədə daxil olan məlumat əsasında Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Müəyyən olunub ki, Azərbaycan Respublikası İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi Qusar rayon Mərkəzi Xəstəxanası direktoru Zeynalov Mübariz Ağakərimoğlu həmin tibb müəssisəsində həkim stomatoloqunun xidməti istifadəsinə veriləcək stomatoloji qurğunun adını xəstəxana tərəfindən büdcə vəsaiti hesabına alınacaq avadanlıqların siyasına salmaqla ona təqdim edilməsi müqabilində sonuncudan rüşvət qismində istədiyi 2000 manat pul vəsaitinin 1000 manatını alıb. Keçirilən əməliyyat axtarış tədbirləri ilə Mübariz Zeynalov tələb etdiyi rüşvətin qalan 1000 manat məbləğini 19 oktyabr 2021-ci il tarixdə xəstəxanadakı xidmət otağında rüşvət qismində alarkən cinayət başında yaxalanıb. Faktla bağlı Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə və 311.1 rüşvət alma maddələri ilə cinayət işi başlanaraq Mübariz Zeynalov şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir. Həyatımızın müxtəlif sahələrində qadınlara qarşı zorakılıqlar qalmaqdadır. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri, deputat Musa Quliyev gender bərabərliyinin və qadın hüquqlarının təşviqində vətəndaş cəmiyyətinin rolu mövzusunda keçirilən konfransda deyib. Komitə sədri bildirib ki, üstün məlumatına görə dünyada hər üç qadından biri ya evdə, ya da işdə zorakılığa məruz qalır. Bugün işsiz qadınlar 57,5% təşkil edir. Baxmayaraq ki, əmək qabiliyyətli qadınların sayı kişilərin sayından çoxdur. Əsas diskriminasiya burada qadın əməyinin kişi əməyinə nisbətən az qiymətləndirilməsidir. Bu, bütün dünyada belədir. Azərbaycanda qadınların əməyi kişi əməyindən daha az qiymətləndirilir. Bunun bir növrəsi iqtisadi azadlıqdadır. Əgər iqtisadi azadlıq olmayacaqsa, biz sosial azadlığı da təmin edə bilməyəcəyik. Ev işlərinin, ailə üzvlərinə qulluqla bağlı haqqı ödənilməyən iş saatlarının 77% qadınların payına düşür. Bu haqqı zəhmət çəkib kişi ödəməlidir. Çünki əgər evdə qadın olmasa, kişi bu işi görmək üçün kimisə tutmalıdır. Elmi-texniki fəaliyyət sahəsində qadınların əmək haqqı kişilərin əmək haqqının yalnız 47%-ni təşkil edir. Səhiyyə və sosial xidmətlər sahəsində bu rəqəm 63%-dir. Baxmayaraq ki, bu sahədə qadınlar kişilərdən daha çoxdur. Qadın sahibkarlar sayında da rəqəm aşağıdır. Sahibkar qadınların sayı kişilərin sayından 3,7 dəfə azdır. Yeni Azərbaycan Partiyasının sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov isə Musa Quliyevin ev işi görən qadınlara pul ödəməsi fikri ilə razılaşmayıb. Budaqov bildirib ki, Azərbaycan qadınları ailəyə bağlıdır. Burada beynəlxalq təcrübə ilə yanaşı cəmiyyətin fikri də nəzərə alınmalıdır, deyə o əlavə edib. Quliyev isə bir daha təkrar edib ki, qadının evdəki zəhməti kişilər tərəfindən qiymətləndirilməlidir. Bu təklifi qadının evdə gördüyü işin qiymətləndirilməsi üçün verdim, deyə Musa Quliyev sözünə əlavə edib.
Azərbaycanda qadın professor dələduzluq etmədi tam olaraq həbs edilib. Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun Mamalıq və Ginekologiya Kafedrasının professoru İzzət Şamxalova bir neçə nəfərə qarşı dələduzluq etmədə günahlandırılıb. İstintaq sənədlərinə əsasən, qadın qulluq mövqeyindən istifadə edib. Belə ki, ona kömək üçün müraciət edən şəxsə elmi dərəcə almasına köməkliyi göstərəcəyinə dair yalan vəd verib. Bu məqsədlə həmin insanı aldadıb və ümumilikdə 16843 manatlıq dələduzluq edib. Professor 2014-cü ildən nazirlikdə işləməyə başlayarkən də təkrarən tamah niyyəti ilə özgənin əmlakını etibardan sui-istifadə etmə və aldatma yolu ilə ələ keçirmək məqsədlərini həyata keçirib. İstintaq müəyyən edib ki, ona müraciət etmiş tanışını hospitallardan birində şöbə rəisi vəzifəsinə qəbul olunmasına köməkliyi göstərəcəyinə dair yalan vəd verib. Bu məqsədlə həmin insana qarşı 15 min manat dələduzluq edib. Beləcə o daha bir neçə nəfəri də aldadıb. Sonradan onun aldatdığı şəxslər polisə şikayət edib və cinayət işi açılıb. Professor Cinayət Məcəlləsinin 178 dələduzluq maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirli bilinib. Məhkəmənin hökmü ilə 2 il müddətinə dövlət və yerli özünü idarə etmə orqanlarında rəhbər və maddi məsul vəzifələr tutmaq hüququndan məhrum edilməklə 2 il müddətinə azadlıqdan məhrum edilib. Qadın məhkəmə zalındaca həbs olunub. Qeyd edək ki, professor 2014-cü ildən 2020-ci ilə dək nazirliklərin birində çalışıb. Bakıda 32 yaşlı gəlinini qətlə yetirən, daha sonra meydi parçalara bölərək zibil qutusuna atan 75 yaşlı İdris Məhərrəmovun məhkəmə prosesi başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Nəbiyevin sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökm əsasən İdris Məhərrəmov 18 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, bu il yanvarın 27-sində paytaxtın Nəsimi rayonu İskəndərov küçəsində məişət dulantıları qutularında hissələrə ayrılmış 30-35 yaşlı qadın cəsədinin olması barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat daxil olub. Araşdırmalarla məlum olub ki, 32 yaşlı Banu Məhərrəmova Binəqədi rayonunun Məmmədəmin Rəsulzadə qəsəbəsindəki yaşadıqları evdə qısqanclıq zəminində qaynatası Babək rayon sakini İdris Məhərrəmov tərəfindən qətlə yetirilib. Daha sonra meydi doğranaraq Nəsimi rayonunda yerləşən zibil qutusuna atılıb. Hadisəni törədən Məhərrəmov tutularaq istintaqa cəlb olunub. Rusiya mediası 44 günlük Qarabağ müharibəsində Ermənistanın təkcə bir döyüşdə itirdiyi hərbi texnikalarla bağlı peykdən çəkilmiş görüntülər yayıb. Həmin görüntülərdə xeyli sayda hərbi texnikanın məhv edildiyi diqqəti çəkir. Məlumatda deyilir ki, görüntülər Füzuli istiqamətində gedən döyüşlərdə çəkilib və yalnız bir döyüş səhnəsinə aid edir. Belə ki, həyata keçirilən hərbi əməliyyatlar zamanı Ermənistan ordusunun 50 hərbi texnikasının məhv edildiyi görüntülərdə əks olunub. Rusiya mediası yazır ki, Füzuli istiqamətində cəmlənmiş Erməni ordusu Azərbaycanın hücumları qarşısında dayana bilməyib. Elə bu səbəbdən də qısa zamanda 50 hərbi texnikası məhv edilib. Azərbaycan tərəfi erməni hərbi texnikalarını İsrail istehsalı olan Spike NLOS raket kompleksi vasitəsilə məhv edib. Təqdim olunan peyk görüntülərində erməni ordusunun hansı böyük itkilər verdiyini aydın görmək olar. Həmçinin digər mənbələr də təsdiq edir ki, həmin görüntülərin əks edildiyi döyüş cəmi 1 saat çəkilib. Nəticədə ermənilərin nəinki bütün hərbi texnikası, həmçinin həmin döyüşdə iştirak edən canlı qüvvəsi də tamamilə məhv edilib. Armenian Military Portal isə bu döyüşlərin konkret olaraq harda baş verdiyini dəqiqləşdirib. Telegram kanalı təsdiq edir ki, 44 günlük müharibədə ən dəhşətli görüntülər Füzuli istiqamətində olub. Həmin peyk görüntüləri təkcə bir döyüşdəndir. Bu döyüş Nüzgar kəndi yaxınlığında baş verib. Orada 50-yə yaxın hərbi texnikanın vurulduğu aydın görülür. Ermənilər bu döyüşdə bütün qüvvələrini atıb qaçıblar, deyə qeyd olunub. Sözgedən Telegram kanalı daha sonra bildirir ki, Spike NLOS raket kompleksləri müharibədə Ermənistan ordusunun darmadağın edilməsində həll edici rol oynayıb. Məhz bu raket kompleksləri sayəsində Ermənistan ordusunun çoxlu sayda hərbi texnikası və havadan müdafiə sistemləri məhv edilib, deyə məlumatda vurgulanıb. İranın Beynəlxalq Daşımalar və Avtomobil Yollarının Tranziti və Nəqliyyat Təşkilatının baş direktoru Məhəmməd Cavad Hidayətinin ölkəsinin Xarici İşlər Nazirliyinin 9 oktyabr tarixli direktivinə istinad edərək Beynəlxalq Nəqliyyat Şirkətlərinin Həmkarlar İttifaqına məktub yazıb. Qeyd olunub ki, rəsmi sərhədlər xaricində Azərbaycan Respublikası ərazisinə hər hansı bir giriş ölkənin ərazi bütövlüyünün pozulması kimi qiymətləndirilir. Bu barədə Kaliber Telegram kanalı İranın Mehr Agentliyinin müxbirinə istinadla xəbər verir.
Bu sərhəddə idarə həm də Qarabağa, xüsusən də Azərbaycanın Laçın rayonuna Ermənistan vasitəsilə girişin qadağan olunduğu göstərilir. Bundan əlavə, Qarabağdakı separatçı rejimlə hər hansı bir ticarət müqaviləsinin imzalanması və nəqliyyat şirkətlərinə bu bölgəyə göndəriş sənədlərinin verilməsi qadağan edilib. Moskvada Taliban hərəkatı ilə danışıqlar Əfqanistanda baş verənləri daha yaxşı başa düşmək məqsədi daşıyır. Bu barədə Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Əfqanistandakı vəziyyət bizim üçün, bizi və müttəfiqlərimizi müxtəlif birliklərdə birləşdirən məkan və ərazi üçün son dərəcə əhəmiyyətlidir. Bilirsiniz ki, bugün Əfqanistanla bağlı Moskva formatı məsləhətləşmələri keçirilir və bu birbaşa təmaslar hazırki vəziyyətdə nələrin baş verdiyini, Talibanın niyyətini, ana xətti, orta və uzun müddətli planlarını daha yaxşı anlamağa yönəlib deyə Kremlin sözçüsü vurğulayıb. O, Talibanın Rusiya və digər dünya dövlətləri tərəfindən de jure tanınmadığını da xatırladıb. Amma Taliban de facto Əfqanistana rəhbərlik edir deyə Peskov qeyd edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 11-13, gündüz 15-17 dərəcə isti, Bakıda gecə 11-13, gündüz 15-17 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 763 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gündüz əksər rayonlarda yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 15-18 dərəcə isti. Dağlarda gecə 1 dərəcə şaxtadan 3 dərəcəyə dək İsti gündüz 3-6 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.